maşallah doğrudan mənim deməyim artıqdır, maşallah maverayı, mavera, mafogin o ağanları idi. Peyam rəsan idi maşallah. Yani peyam dübekdə olar. Peyam dübekdə olar. Heç vədə Türkiyə ahəngində peyam olmaz. Bunu mən ələnən deyəm 54 il sabiqə nohaxanlığımda bunu başa düşmüşəm. Türkiyə ahəngində peyam olmaz. Peyam dübekdə olar. Peyam dübekdə olar ki, maşallah, fəqət buna yanıyam o qəd şeir ki, maşallahın ürəyində qaldı, getdi toprağatda. Deyəm maşallah, sən toprağatda ağla, biz də məhcidi gəlubəndə də. Kərim ağamız ağlıyor, adamsız ağamız ağlıyor. Ha maşallah, çox zəhmət çəkdi, sizləri çox ağlatdı. Heç bizim oxumağımıza mühtac deyiz. Günləri mən dedim ya Aysancədə, mən sənə həsutluğum gəlir. Dedi, niyə dedim, nə üçün hifz eləyəsən, mən eləyəmiyəm. Dedi, hər kəsə Allah bir şey verər də. Mikrofon dalında dayanmağı gərək biz ondan öyrəşək. Həmişə ki, kəsdə boynu çeynində dayanardı. İnşallah ki, ərbabımız inayət elər. Əlindən yapışar və hamımız. Allah Hacı Məhmədə də rəhmət eləsin. Özü də o məni çox istəyirdi Hacı Maşallah. Allah gəni gəni rəhmət eləsin. Çox gözümə nə qədər əzbər oxuyaq Hacı Maşallahın ondan biri olmaz. Allah rəhmət eləsin. Ah, ondan örgəşdim əzbər oxumağı. Ruhi şad olsun. Yerim boş Maşallah. Doğrudan yerim boş. Bunu əgər riya edəcəsəm Allah mənə lənət eləsin. Maşallah yerim boş. Tüm bu cür şeyləri əzbərlərdi. Maşın sürə-sürə görəydin əzbərli.